Amma təbii ki, yəni bu və indiki vəziyyətdə düzdür. Ermənistan Hakim Partiyası Vətəndaş Müqaviləsi Təşkilatına olan deputatlar bu gün parlamentdə bildiriblər ki, sizin bu təklifləriniz faktiki, deməli bizi yenidən müharibəyə qaytarır, müharibənin məntiqinə qayıtmaq deməkdir. Əgər biz doğrudan da Azərbaycan qarşısında, yəni belə bir mövqe ortaya qoyaraqsa ki, yox 93-cü il sərhədlərinə qayıdırıq, bu deməkdir ki, Ermənistan dövlət sərhədlərindən imtina edirik və hərbi əməliyyatlara başlamaq Yox, istəyirik. Ermənistan neçənci ildə dövlət kimi yaranır? Mən başımca mı? 93-cü ildə Ermənistan dövlət kimi yaranır. Nəyə görə 93-cü il sərhədi? Azərbaycan müstəqilliyi nə vaxt? 91-ci ildə müstəqilliyimiz elan olunmuyor. Yaxşı, 91-ci ildən 93-cü ilə qədər dövlət olmamışıq. Bizim ərazimiz olmuyor, sərhədlərimiz olmuyor. Nə axmaq, cid-cid gündə bir dənə belə axmaq ideya yaratırlar. Əvvəla onu deyim ki, bunlar təsadüfi deyil. Hələ bu xeylən bundan qabaq bu Ermənistan Azərbaycan 44 günlük müharibə qurtarandan sonra ki bu sülh məsələsi müzakirəsi onda Ermənistan liderlərinin hamısı siyasətçiləri, o zaman diaspora nümayəndələri deyirdi ki biz nəyin bahasından sonra müxtəlif subyektiv ideyalar verib Ermənistan Azərbaycan sülh müqaviləsi mümkün qədər uzatmalı Qara şey Ukrayna Rusiya müharibəsinin nəticəsini gözləmək. Əslində baxsan bu ideyaları verən ermənilər var. Bunların məqsədi sülh müqaviləsini uzatmaqdır. Əksinə onlar yaxşı bilirlər ki, bunların irəli sürdüyü ideyamız cəfəng şeylərdir. Hüquq əsası yox, siyasi əsası yox, beynəlxalq təcrübə əsaslanmır və s. və s. Bunları yaxşı başa düşürlər. Sadəcə prosesi uzatmaq üçün, prosesi mümkün qədər dalana dirəndirmək üçün bu gündə 100 dənə ermənilər şey uydurub ortalığa atacaqlar. Amma bu bizi maraqlandırmaz. Biz Ermənistan hakimiyyəti ilə əlaqədə. Biz orada müxalifət nə dedi, xalq nə dedi, o nə özü bilər. Ermənistan hökuməti özlərinə öhdəri götürüb. Kapitulyasiya ilə bağlı və biz də ona sülh müqaviləsində istər Amerikada da razılaşıbdı ki, biz sülh müqaviləsində razıyıq və s. və s. Özü də dəfələrlə Azərbaycan ərazilərini tanıyıb və Azərbaycan da onun ərazilərini tanıması ilə bağlı sadəcə o da rəqəm məsələsi qoyub, Azərbaycan o rəqəmi qəbul edəmir. Azərbaycan tanımır. Yəni bu baxımdan orada nə müzakirə olunur, oradakı müxalifət, demoqoqlar nə mi, onu qətiyyə bizi maraqlandırmamalıdır. Azərbaycan dövləti var, xəritələr var, nə bilim ərazilər var, tarix var. Bugünkü Ermənistan dövlətinin ərazisi də Azərbaycana məxsusdur. Sədr bəy, burada bir önəmli məqam da var. İndiyə qədər bu proseslərin önündə dayanan ayrı-ayrı millətçi, revanşist siyasətçilər var idi. Serj Sarkisyan vardı, Robert Köçəryan vardı. Bir mərhələdə ümumiyyətlə diaspor, yəni erməni diasporu, xaricdəki güclü, nüfuzlu erməni diasporu proseslərdə avanqard rolunu oynayırdı. Amma indi son vaxtlar, yəni bu Qazaxın 4 kəndinin qaytarılmasına qərar veriləndən sonra artıq proseslərin önündə dindarlardı, keşişdi, orada Baqram Qalustyandı, səhv eləmirəmsə, arxiyepiskop. Yəni nə istəyirlər? Niyə məhz dini çəkdilər ortaya? Yəni, belə çıxır ki, yalnız din qalıb erməniləri birləşdirən bir qüvvə kimi. Rusiyada, Gürcüstanda da Rus tərəf qüvvələrinin tərkibində Gürcüstan katolikosu iştirak edir. Azərbaycanın Allah şükür Paşazadə demişdi ki, mən ölənə qədər Putinə sədaqətliyəm. Bu niyə ilə bağlı? Bugün də Rusiyanın patriarxı Ukrayna müharibəsini müdafiə edir. Bu hamımıza məlumdur, gizlətməyə ehtiyacı yoxdur. Sonra da hökuməti var. Bütün din xadimləri dövlət təhlükəsizlik komitəsinin əməkdaşlarıdır. Yəni faktiki dövlət təhlükəsizlik komitəsinin işçiləridir. Bunların hamısı istisnasız olaraq. O cümlədən bugün Rusiya aranı qarşılamaq üçün həm Gürcüstanda diqqətə bax orada da keşiş Rus fərəz qüvvələrinin yanındadır. Ermənistanda keşişlər hardadır? Rus fərəz qüvvələrinin yanında danışılacaq. Yeri gəldi sadəcə Azərbaycanın bu Qafqaz müsəlmanlar idarəsinin belə çox at oynatmaq imkanı və şansı yoxdur. Azərbaycanda həddən artıq bu barədə müəyyən mənada Qafqaz müsəlmanlar idarəsini tarazlayan müəyyən orqanlar da var, eləcə də başqa dini konfessiyalar da var. Ona görə də bizdən fərqli olaraq Ermənistan və Gürcüstanda Rusiya dindarlar vasitəsilə bu iki respublika içində qarışdırır. Baxın, bu dəqiqə həm Ermənistanda destabilizasiya var, həm Gürcüstanda. Hər ikisində din xadimləri destabilizlər edici qüvvələrin yanındadırlar. Məsələn, Paşinyan sülh istəyir. Sən necə bir xristiyansan ki, bax, bunu keşişə deyirəm. İsa Peyğəmbər deyir ki, biri sənin üzünün sağına vurursa, döndə soluna vurur. Sən əksinə əlva silah götürüb gəlib Azərbaycana vuruşursan. Sən necə xristiyansan, ümumiyyətlə? Sən harda sən İsa Peyğəmbərə olan inamın, İsa Peyğəmbərin dinini qəbul etməyin, özü o xristiyan kimi tək... Abi bu xristianlıq hara qan tövməyə ara, xristianlıq hara zülm ara, xristianlıq ara bu insanlıq adına yaraşmayan vəkillərlə, xocalı ara. Sən bir gecə İsa Peyğəmbər özünün çarmıqa çəkilməyini belə qəbul eləyən bir Peyğəmbər olub. Yəni özünün belə əzaba məruz qalmasına bir müqamət göstərib. Sən nətər başqa xalqlara qarşı bu cürə iddia ilə çıxış edirsən?
Eləcə də məsələn biz orada Gürcüstanda onda bizə dedilər ki, Gürcüstandakı narko ticarətin başında bunun oğlu durur. Keçsin o katolikosun oğlu durur. Yəni bu cürə din xadimi pərdəsi adı altında Rusiyanın xüsusi xidmət orqanlarının əməkdaşları aranı qarışdırırlar. Ona görə də mən bu da heç də təəccüblənmirəm. Ermənistan kilsəsinin mövqeyi vaxtı ilə Eçməzində də onları Ruslar köçürdülər, gətirdilər bura. O İranda yaşayan katolikləri gətirdilər. Eçməzində də onlara bir kilsə eləyən Ruslar olubdur. İndi də onlardan istifadə edirik və kilsə diasporadan daha çox Rusiya tabidir.